İndi biz məşğuluq oyundan, bizim səfirliyimiz Bağdatda bu oyundan məşğuldur. O belə o qədər hasat məsələdir, çünki orada yerli hakimiyyətlə biz məşğuluq, həm də orada yetimlərində uşaqlar da var, orada qadınlar da var. O oyundan məşğul, amma gərək yerli hakimiyyətlə, çünki onların ilk növbədə nəyə görə gediblər oraya, eyniyiblər orada, hansı hərəkətdə iştirak ediblər və s. Bunu hamısını araşdırmaq lazımdır, ona görə də, amma biz bu işi ilə məşğuldur. Ümumiyyətlə var, mən dəqiq yanında deyil. İşçi qrupu yaradılacaq mı onların ümumiyyətlə bura gətirilməsindən bağlı? İşçi qrup artıq var. Azərbaycanda hökumətlər arası bizdə həm xaricilər naziri, həm də o biri nazirlər, əlbəttə ki, bu belə məsələlərdə məşğuldur. Amma biraz səbr eləyin, biz bu ilə məşğul olacaq.